Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev 2008-ci ilin yanvarın 10-da ABŞ Konqresinin Nümayəndələr Palatasındakı Azərbaycan üzrə işçi qrupunun həm sədrinin başçılıq etdiyi nümayəndə heyətini, eləcə də Telia Sonera şirkətinin prezidentinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. 2015-ci ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədirliyi ilə Nazirlər Kabinetinin 2014-cü ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclas keçirilib. 2016-cı ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədirliyi ilə Nazirlər Kabinetinin 2015-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclası keçirilib. 2017-ci ilin bugünü Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədirliyi ilə Nazirlər Kabinetinin 2016-cı ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclası keçirilib. Eləcə də İlham Əliyev Fransa Respublikasının Xarici İşlər və Beynəlxalq İnkişaf və Frankofoniya məsələləri üzrə dövlət katibinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. 2018-ci ildə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sədirliyi ilə Nazirlər Kabinetinin 2017-ci ilin sosial-iqtisadi inkişafının yekunlarına və qarşıda duran vəzifələrə həsr olunan iclası keçirilib. Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev 2019-cu ilin yanvarın 10-da Dövlət Sərhəd Xidməti Sahil Mühafizəsinin Gəmi İnşası və Təmiri Mərkəzində yeni inşa edilmiş Tufan tipli sərhəd gözətçi gəmisi, döyüş texnikası və silah-sursatla tanış olub. Prezident Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsinin sərhəd gözətçi gəmilərinin tikintisini əks etdirən videoçarxa baxıb, onların texniki göstəriciləri ilə tanış olub. Ötən ilin bugünü ölkə başçısı Koreya Respublikasının və Əlcəzair Xalq Demokratik Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfirinin etimadnaməsini qəbul edib. 2023-cü ilin bugünü isə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev yerli televiziya kanallarına müsahibə verib.